tapdınız, xeyir dəyərli izləyicilər. Efirdə xəbərlərdir, studiyada Ülviyə Əliyeva. Nasional Rumacruba Politik Partiyasının deputatları və partiyanın gənc üzvləri Rustav Emeryas önündə aksiya keçiriblər. Onların əsas tələbi Tiflisdə təhsil alan tələbələr üçün xüsusi tələbə tarifinin tətbiqi olub. Keçirilmiş aksiyadan sonra partiya nümayəndələri, mer müavinləri, Qoça Loriya və David Kekilidze ilə görüşüblər. Müavinlərin sözlərinə görə hazırki etapda bələdiyyədə sosial proqramlar həyata keçirilir. Bu proqramlara sosial köməksiz və çoxuşaqlı ailələr aiddir. Aksiya iştirakçıları şura deputatlarının premiyalarına qarşı da özdən hazırlıqlarını bildiriblər. Qoça Loriya Merin Tiflisdə rəsmi görüşdə olduğunu və bu məsələ ilə əlaqədar tələbələrlə mütləq görüşəcəyini bildirib. Aksiyanın nəticəsi tələbələri qane etməyib. Kvamakatli Qubinator Qriqol Nemsazi regionun bələdiyyələrinə rəsmi səfər etməkdə davam edir. Qubinator bugün Tetrisxaro bələdiyyəsində olub və bələdiyyənin meri Georgi Koridze ilə görüşüb. Merlə bərabər Qubinator bələdiyyənin Sabğireti kəndində yeni istifadəyə verilmiş uşaq bağçasının açılışında iştirak edib. Kənd sakinləri uzun müddətdir ki, bağçanın açılışını gözləyirdilər. Bağçada 40 körpə təhsil alacaq. Bağçanın tikintisi 2015-ci ildə başlayıb və 3 il davam edib. Bağçanın inşa edilməsi üçün yerli büdcədən 411 min lira ayrılıb. Qubinator daha iki Matsevani və Kosalari kəndlərinin sakinləri ilə görüşərək onları narahat edən məsələlərlə tanış olub. Kosalari kəndində avtomobil yollarının olmaması əsas problemdir. Qubinator qeyd edib ki, bələdiyyələrdə yeni yolların salınması üçün mərkəzi büdcədən 2 milyon lira ayrılıb. Xatırladaq ki, Kvemukartli Qubinator Qiqol Nemsazi Dmanisi və Qardabani bələdiyyələrində rəsmi səfərdə olub. Onun növbəti səfəri Bolnisi bələdiyyəsinə gözlənilir. Marnioli Meri Teymur Abbasov komissiya üzvləri ilə görüş keçirib. Görüşdə bələdiyyənin dağlıq ərazisində yaşayan vətəndaşların statusu müzakirə edilib. Həmçinin görüşdə dağlıq ərazidə yaşayan vətəndaşların təqdim etdikləri ərizələrə baxış keçirilib. Bələdiyyənin 4 kənd 60% sakini bu statusa malikdir. Merin sözlərinə əsasən bu məsələ yaxın zamanda öz həlli yolunu tapmalıdır ki, bu insanlar statusun tətbiq etdiyi üstünlüklərdən faydalana bilsinlər. 18 fevral tarixində Rustavidə Vajapşavelo küçəsində tərəvəz dükkanı qarət edilib. Hadisə yerinə dərhal polis patrol xidməti çağırılıb. Polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Qarətçilər mağazadan 600 lari uğurlayıblar. Faktla əlaqədar Gürcüstan Respublikasının Cinayət Məcəlləsinin 177-ci, yəni qarət və ya uğurluq maddəsi ilə cinayət işi açılıb. Hadisə ilə əlaqədar heç kim həbs edilməyib. Rustavli yüzgüçlər Slovakiyada keçiriləcək lisensiya turnirinə qatılacaqlar. Akaki Vaşakidze və Rusudan Goginashvili gənclər arasında Avropa oyunlarına və Olimpiada oyunlarına qatılması üçün lisensiya turnirində iştirak etməlidirlər. Onlar müxtəlif yüzgüçlük növlərində və müxtəlif distansiyaları qət edərək lisensiya qazanmalıdırlar. Slovakiyada turnir 22 mart tarixində başlayıb 3 gün davam edəcək. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Tiflisin Qıldan rayonunda yerləşən 56 saylı uşaq bağçasında azyaşlı uşaq dünyasını dəyişib. Uşağın ölümünə səbəb kimi su çiçəyi xəstəliyi ağır forması göstərilib. Tiflis Uşaq Bağçaları Agentliyinin verdiyi məlumata əsasən uşağa lazımi peyvəndlər edilib. Uşaq bağçasının müdiri Mizi Cilazinin sözlərinə görə bağçada daha bir neçə körpə bu xəstəlikdən müalicə alır. 56 saylı uşaq bağçasında körpənin ölümü ilə əlaqədar təhsil müvəqqəti dayandırılıb. Xəstəliyin qarşısının alınması məqsədi ilə bağçada təhlükəsizlik tədbirləri, yəni dezinfeksiyalar işləri aparılır. Hazırki mərhələdə Gürcüstanda qrip epidemiyası müşahidə edilmir. Bu haqda Gürcüstan Səhiyyə Naziri David Sergeyenko açıqlama verib. Qriplə xəstələnənlərin sayı normadan artıq olmasına baxmayaraq, bu hələ epidemiya demək deyil. Ötən ilin müvafiq dövrü ilə müqayisədə bu il xəstəliklərin sayı daha azdır. Lakin bu o demək deyil ki, nazirlik tərəfindən heç bir tədbir görülməməlidir. Sağlamlığının qorunması üçün xüsusi peyvəndlərin vurulması çox vacibdir. ABŞ-ın Gürcüstandakı səfiri Yan Kelly'nin bəyanatına görə vətəndaşlara viza liberalizasiya qanunlarına nəyə görə riayət edilmələri gərəklikləri haqda daha geniş məlumat verilməli və təfərrüatı şəkildə başa salınmalıdır. Bu barədə bəyanatı səfir jurnalistlərlə görüşü zamanı bildirib. O söyləyir ki, tək yol vətəndaşlara daha detallı məlumatın verilməsidir. Yan Kelly baş nazir Georgi Kvirikaşvili və Təhlükəsizliyin İnkişaf Mərkəzinin müdiri Levan Dalidze ilə bərabər strateji kommunikasiyanın bağlı treningin açılışında iştirak edib. İndi isə dünya xəbərləri ilə tanış olun.
Anadolu'da terör təşkilatları ilə əlaqəsi olan 170 türk vətəndaşı saxlanılıb. Saxlanılmış şəxslərin bəziləri əvvəllər hərbi xidmətdə olublar. Ölkələr hüquq mühafizə orqanları əməkdaşları vurğulayıblar ki, terör təşkilatlarının nümayəndələri bir çox dövlət qurumlarına, xüsusən polis və məhkəmə sisteminə nüfuz ediblər. Dövlət tərəfindən belə insanlar çevrilişdə cəhd etməkdə günahlandırılırlar. Amerikan ex-vitse prezidenti John Biden açıklama verib. O, 2020-ci ildə keçiriləcək prezident seçkilərinə öz namizədiyini irəli sürəcək. O, bunun real imkan olduğunu hesab edir. Biden eyni zamanda qərarın qəti olmadığını bildirib. Artıq uzun müddətdir ki, bu haqda Vaşinqtonun siyasi dairələrində danışıqlar gedir. Növbəti seçkilərə dək Demokratlar Partiyasından yeni güclü namizədin meydana çıxmadığı halda Bidenin namizədiyinin irəli sürülməsi mümkün olacaq. Əgər 2020-ci ildə keçiriləcək prezident seçkilərinə John Biden qalib gələrsə, inaqurasiya mərasiminə dək onun 78 yaşı tamam olacaq. 20 fevraldan etibarən Amerika Kino Akademiyası üzvləri tərəfindən Oscar mükafatının qaliblərinin müəyyən edilməsi üçün səsvermə başlanacaq. Oscar mükafatının təqdimat mərasimi Los Angeles-də 4 mart tarixində keçiriləcək. Akademiya üzvləri həftə ərzində həm internet, həm də kağız bültenlər vasitəsilə səs vermək imkanı olacaq. Bülten vasitəsilə səs vermə sonuncu dəfə keçirilir. Növbəti ildən başlayaraq Kino Akademiya üzvləri tam onlayn səs vermə formatına keçəcəklər. 27 fevral seçimlərinin son günüdür. Bu il ən yaxşı film kateqoriyasında 9, premyera kateqoriyasında isə 6 film təqdim edilib. Xatırladaq ki, Oscarın 90-cı yubiley mərasimi 4 mart tarixində Los Angeles-də keçiriləcək. Oscar mükafatı 24 kateqoriya üzrə təqdim ediləcək. Bugün olan xəbərlərimiz bu qədər. Eyni zaman və eyni məkanda görüşmək ümidi ilə. Xudafiz.